Axşamınız xeyir, hörmətli tamaşaçılar. Allah bizi uğursuz sabahlardan qorusun. Yəni, bu mənim ənənəvi sözümdür ki, uğurlu sabahlarımız açılsın. Mən əsas mövzuya başlamazdan əvvəl bir məsələni demək istəyirdim sizə. Mənə çox təəccüb gəldi mənim ötən səfərki çıxışım. Mən bilməzdim ki, yəni ki, bu qədər yəni bizim Azərbaycan tarixini özgə millətlər nümayəndəsini yazmaqsı sizi bu qədər təəccübləndirəcək və hətta mən deyərim, sizi dəhşətə gətirəcək. Burada qeyri-adi bir şey yoxdur bunun. Zaman-bazaman belə eləyiblər ki, biz öz tariximizi unudaq və bilməyək. Mən elə bilirdim ki, məndən başqa başqaları da maraqlanır, amma təəssüflər. Bir məsələni mən sizə deyəsəyəm indi, izah eləyəsəyəm. Bizim nəyə görə bizim bugünkü müasir Azərbaycan dili, müasir türk dilindən uzaqlaşıb? Bax, fikir verin, bizim tariximiz yaxşı, deyək ki, dəyişdirilib özgə millətlərin, nümayəndələrinin əli ilə. Bu tək bizdə belə olmuyub. Zaman-zaman ermənilər tərəfindən bizdə hər tərəfdən hücumlar olunub. Təsəvvür edin ki, nəyə görə bizim 20-ci, 30-cu illərin türk dili Azərbaycan dilinə yaxındır, amma bugünkü müasir Azərbaycan dili müasir türk dilindən uzaqdır. Ona görə ki, türk dilinin qrammatikası da türklər tərəfindən, yəni İstanbul Universitetinin professoru Raciya Açaryan adlı bir nəfər tapşırılmışdı. Türk dilinin qrammatikasını yazıb Raciya Açaryan. İndi bunun tarixini dəyişdilər, dedilər, sonra Yerevana gəlib, Yerevanda dəfn oldum. Doğrudur, Yerevanda dəfn oldum, amma ki, biz Türkiyənin türk dilinin qrammatikasını yazıb Raciya Açaryan. Bu, ümumiyyətlə, hər tərəfdən hücum olunub. Türkə ermənilər tərəfindən. Ondan da başqa, yadınızda qalsın ki, dünyada ən böyük imperatorluq, imperiya olub Osmanlı imperatoru. Deyirlər, 618 il olub, əslində 635 il olub. Axırıncı Sultan Əbdüləziz, Vahidəddin, bunları mən saymıram, bu xilafəti qorumaq üçün qalmışdı. Əslində, Osmanlı imperatorluğu 1908-ci ilə çökmüşdü. Çünki Sultan Əbdülhəmidin də anası erməni olub rəsmi olaraq. Ümumiyyətlə, Osmanlı İmperatorluğunda həmişə o sultanların həyat yoldaşları olub qeyri-millətdən. Ukraynalı olub, Rus olub, Slavyan mənşəli olub, erməni olub, Yunan olub. Amma axırıncı Sultan Əbdüləzizin atası Mehmet Reşadın həyat yoldaşı rəsmi olaraq erməni idi. Və ermənidən doğulmuş Sultan Əbdülhəmid də təsəvvür edin ki, hakimiyyətə gələndən sonra Osmanlı İmperatorluğu çat verməyə başladı. Hətta elə bir vəziyyət əmələ gəlmişdi ki, Türkiyənin xarici işlər naziri olmuşdu Gabriel Narduken əfəndi. Bu artıq dözülməzdi xarici işlər naziri. Gabriel Narduken əfəndinin gəlməsi bu dözülməz bir vəziyyət idi. Nəysə, yəni mən bunu demək istədim ki, elə ki, erməni ilə anası erməni olan adam gəldi hakimiyyətə və Türkiyə imperiyası dağıldı rəsmi olaraq. Qeyri-rəsmi mən onu saymıram, rəsmi olaraq, amma ki, erməni ilə evlənəndən sonra dağıldı Osmanlı İmperatorluğu. Amma mənim bugünkü mövzum tamam başqa bir sahədir. Başqa bir məsələ mən deyəsəyəm. Mamedyarov nə zaman intervyu verib? Yəni, bugündən saysaq, 3-4 gün bundan əvvəl erməni jurnalistlərinə müsahibə verir və erməni jurnalistləri nə deyirlərsə buna, bu cavabında deyir ki, ну хорошо, за все это 30 лет армян что получили? Чего добились? Бирисиз, чего добились? Что они получили? Чего добились? Qəribə sözdür bu söz. Bir daha təkrar edirəm. Bu erməni jurnalistlər deyir ki, ну, чего они добились? Чего вы добились? Что вы получили? Qəribədir. Əgər sən bilmirsənsə, ermənilər nə əldə ediblərsə, nə alıblarsa, səni həmin o kürsüdə oturmaq ixtiyarın yoxdur. Bunu birinci sinif şagirdə bilir ki, что они получили? Nə alıblar? Nə əldə ediblər?
Amma sən deyirsən ki, что они получили? Çox qəribə sözdür. Əgər bilmirsənsə, mən izah edeyim, что они получили? Onlar nə əldə ediblər? Birincisi, onlar 88-ci ildə 5 rayon istəyirdilər. Ermənilər. Dağlıq Qarabağ istəyirdilər. Əvəzində aldılar 12 rayon. Bu da 2. Dağlıq Qarabağ istəyirdilər, Aran Qarabağı da aldılar. 1 milyon Azərbaycanlını qovdular öz torpaqlarından. Bu 3. 30 mindən artıq şəhid verdik biz. Bu 4. Sənin həmkarın, Moskvada vaxtına səfir işləyən Armen Simbatyan, o demişdi ki, nəhayət ki, biz türklərsiz, yəni azərbaycanlılarsız dövlət yaratdıq. Bu 4. 5-cisi, Paşinyan gedib Dağlıq Qarabağa, cıdır, üzr istəyirəm, Paşinyan gedib Şuşuya, cıdır düzündə yallı gedir. Amma bizimkilərin gedib orada twist oynamağa belə cəsarətimiz çatmır. İlk dəfə Şuşuya uçanda, səhv etməmişsə bu Kaçaryan olmuşdu. Biz heç olmaya gərək bir ov tüfəngiylə göyə bir güllə atıydıq. Onda Kaçaryan deməzdi ki, Azərbaycanlıların çatma cəsarəti. Mən qorxmuram və gedirəm. Və bu cəsarətsizliyin sonu belə oldu. Gəlib yallı gedirlər. Bax, mən bunu demək istəyirəm ki, Ərməni Ştopalı Çili. Bilirsiniz, bilmirəm, yaddan çıxartmaq istəyirlər, biz unudaq deyirlər, buna çalışırlar. Mən bir söz deyə bilmərəm. Mən bir Azərbaycan vətəndaşı kimi deyirəm ki, nəyə lazımdır bütün bunlar? Təsəvvür edin ki, Zəngəzuru bizdən çığırda-çığırda aldılar 20-ci ildə. İndi bilmirəm, bu Mirzə Davud Hüseynovun günahı idi, o zamanki Xarici İşlər Naziri, Nərman Nərmanovun günahı idi, yoxsa İbrahim Əblovun günahı idi. Mən bunu bilmirəm, deyə bilmərəm, bu dünəndə qalıb. Bunu yaddan çıxartdırlar bizlərdə. 20-ci ildə bu hadisə baş verdi ki, Azərbaycandan Çiçerinin tələbi ilə, Çiçerində öz dövrünün Lavrovu olub, Kalantarovu olub, Xarici İşlər Naziri olub və Azərbaycandan torpağı çığırda-çığırda aldılar. Zəngəzur sözünün mənası nədir? Yəni, bu sözün mənası odur ki, bunların qadını da qəhrəmandır, döyüşkəndir. Zəni cəsur, o sözdəndir. Zən qadın deməkdir, cəsur da, yəni, bilirsiniz, bunun tərcümə ehtiyacı yoxdur. Zəni cəsur. Təsəvvür edin ki, Zəngəzuru aldılar, verdilər. Zəngəzur, Qorus, Qafan, Meqri, Sisyan, hamısını aldılar, əlimizdən verdilər ermənilərə. Biz səsimizi çıxartmadıq. Kim səsini çıxardırdısa, millətçi damğası ilə tutub həbs eləyirdilər. Təsəvvür edirsiniz, bundan qutardı artıq. Və Azərbaycanlıların kütləvə şəkildə qovulmasına əsas baiskar da, səbəbkar da olmuşdu Nicdə Qaragin. Bu söz yadınızda qalsın, Nicdə Qaragin. Bir də qayıdarsan bu məsələyə. Nicdə Qaragin kim olub? Təsəvvür edin ki, Zəngəzurdan Azərbaycanlıları qovdular. 33-cü ildə Zəngəzur xəritədən sildilər. Belə bir ad yoxdur, elə bilin ki. Və bu hamısı olub Rusun əli ilə. Rus erməni də hər əsrdə iki dəfə silahlandırır, Azərbaycandan torpaq alır. Biz yenə Rusun ətəyindən tutmuşuq. Rusun nəyindən qorxuruq, Rusun nəyinə ehtiyat edirik biz. Rusdan bizə heç vaxt xeyir gəlməyib, bunu bilək, bizə heç vaxt zərərdən başqa bizə heç vaxt gəlməyib Rusdan. Təsəvvür edir, bu gündə Kalantarov təkidlə, yəni Lavrov təkidlə Azərbaycandan Qarabağı qopartmaq istəyir. Yəni, qayıdıram əvvəlki fikirlərimə. Zəngəzuru belə aldılar, verdilər ermənilərə. Və Zəngəzurda Azərbaycanın qovulmasına, bayaq dediyim ki, Nicdə Qaragin çox böyük fəal iştirak edib. Nicdə Qaragin kimdir? Bu yadınızda qalsın, mən bir əhvalat danışıram sizə. 1999-cu ya 2000-ci ili, dəqiq bilmirəm, yanvar ayıdır. Heydər Əliyeviç ilə Kaçaryanın Davosda görüşü olmalıydı, yəni İsveçrədə. Bu görüşü də ancaq səfirlər, protokoldur, məsələlərini səfirlər həll edirlər. Mən bir də Ermənistanın səfiri, Karen Nazaryan.
Karin Nazaryanla biz görüşdük, qış vaxtı idi, dekabr ayıydı, qarlı hava idi. Biz görüşdük, qərarlaşdırdıq ki, bəs harada biz görüşək. Biz görüşdük bir oteldə, qərar aldıq, plan cızdıq ki, necə olmalıdır. Ha, bu, birisi o qədər incəli tələb edir ki, iki prezidentin görüşünün həlli məsələsi. Bunu biz belə yazdıq, bozduq, indi bunu göndərməliyik Bakıya. Qərarlaşdırdıq ki, bir də görüşək. Mən hoteldən çıxanda saat 12 idi. Maşın dayandı. Bir də gördüm ki, bir qara maşın gəldi. Maşından bir nəfər çıxdı. Qapını dərhal açdılar bunun üçün. Bu yaxınlaşdı. Ayağını çəkə-çəkə gəldi. Məni görəndə zəhləm getmiş erməni ləhcəsi ilə. Mənə də ara İsfandiyar, şutunin yuzunu al. Belə yaxın gəlib mənə qucaqlamaq istədi. Mən tanımadım. Əlimə saxladım, məsafə verdim. Sonra tanıdım, bu adam kimdir? Bu adam adı Rubendir. İndi mən Ruben məsələsindən qayıdıram. Ruben kim olub? Azərbaycanda belə bir hərbi məktəb var. Cəmşid Naxçıvanski. Cəmşid Naxçıvanski 1932-ci ildə Qraçik Tatavesyan adlı bir nəfər erməni qadınla evlənir, ailə qurur. Yadına qalsın, Qraçik Tatavesyan. Və bu nikahdan 1932-ci ildə bir qızı dünyaya gəlir. Aliyə adını, adını Aliyə qoyurlar. 38-ci ildə bu Cəmşid Naxçıvanski deməli həbs olunur, represiya qurbanı olur, da bilməm nəyin qurbanı olur, qərəz bu gedir, tutulur. Qraçik Tatavesyan ailəsini götürüb gəlir Ermənistana. Aliyə Naxçıvanski dərhal keçir anasının familiyasına. Oğlu Tatavesyan Aliyə. Bu Aliyə də böyüyür, 51-ci ildə Eduard Aristokasyan adlı bir nəfərə ərə gedir. 51-ci ildə. Eduard Aristokasyandan da 53-cü ildə bunun bir oğlu dünyaya gəlir. Adını qoyulur Ruben. Bu Ruben, deməli, 1975-76-cı ildə Yerevanda, Moskva kinoteatrında kimləsi mübahisə edir, dava düşür, kimsə bıçaqlayıb öldürür. 24-25 yaşında cavan oğlan idi. Bunu həbs edirlər, 75-76-cı ildə. 82-83-cü illərdə bizim o zamanki rəhbərlik, erməni pərəs rəhbərlik, Ermənistanın birinci katibi Karen Damirçiyanla danışığa girir, danışırlar, hələ Sovetin Sovet vaxtıdır. Bu Ruben Aristokasyanı azad edirlər və bizim o dövrki rəhbərliyi bu Ruben Aliyə Aristokasyanı dəvət çağırırlar Azərbaycana və Azərbaycanda buna Mərkəzi Komitənin binasında ev verirlər. Mərkəzi Komitənin ən, necə deyirlər, prestijli, ən axarlı-baxarlı yerində buna ev verirlər, hökumət evindən üzbözdə. Mən də o evdə yaşamışam, mənə də o ev vermişdilər. Mənim xidmətlərimə görə vermişdilər. Mən əfqan idim. O kim idi, bilinmirdi. Həmən o binada, hökumət evinin üzbözü 16 mərtəbəli binada buna ev verdilər. 8-ci mərtəbədə. Bu 8-də yaşayırdı, mən də 6-cı mərtəbədə yaşayırdım. İstər-istəməz qonşu da, salam, melek, əleyki salam. Artıq bu gələn kimi Azərbaycana, Aliyə və Ruben. Aristokasyan familiyasını atdılar, oldular Naxçıvanski. Naxçıvanski Ruben, Naxçıvanski Aliyə. Aliyə də adını dəyişir, elə Aliyə, çünki adı Ermənistana gedəndə adı bunun Ala idi. Qaytarda elə də Aliyə. Və təsəvvür edin ki, 88-ci ildə, 89-cu illərdə meydan hadisələr olanda hökumət evindən üzbəüz yaşayırdıq biz. Mitingdə bizim o mitingə çıxan nümayişçilərimiz milislər tərəfindən döyüləndə o zaman polis yox idi, milis var idi. Bunlar balkona çıxıb, balkonda gülüşürlər ana-bala. Və 90-cı ildə Aliyə və Ruben bu evi özəlləşdirdilər və Azərbaycandan köçüb getdilər Ermənistana. Çatan kimi yenə Naxçıvanski familiyasını atdılar, odlu Aristokasyan Ruben və Aristokasyan Aliyə. Təsəvvür edin ki, hindək bu həmən Rubendir mən gördüyüm. 90-cı ildə, üzr istəyəm, 99-2000-ci ildə mən gördüm Ruben. Gördüm, bu məni gördü, məni qucaqlamaq istəyəndə mən əlimlə məsafə saxladım. Bu paltosunu çıxartdı. Paltosunu çıxartdı, dərhal bunun paltosunu səfər aldı.
səfir tutdu. Mən fikirləşdim ki, bu hansı işin sahibidir ki, səfir bunun paltosunu alır. Bunun döşündə mən gördüm Nicdə Qaraginin ordenini, hansı ki, Zəngəzurda Azərbaycanlıları qovub, Azərbaycanın başına oyun gətirib, Azərbaycanın başını kəsib. Və həmən Nicdə Qaragin ordeni alıb. Fikir verirsiniz, deməli, bu saat bu Azərbaycanlarla döyüşür Ruben Naxçıvanskinin nəvəsi. Azərbaycanları qırır və buna görə də ordan alıb, Ermənistan milli qəhrəmanı. Bu dedi, gedax bir çay içaq. Dedim, yox, mən tələsirəm. Gördüm, bizi başa düşən yoxdur, onsuz da biz danışırıq Azərbaycandan. Dedim, Ruben, bir sualım var sənə. Sən babanın adını daşıyan məktəbin məzunlarını əsir götürəndə nə dildə danışırsan və biləndə ki, bunlar Cəmşid Naxçıvansk adlı məktəbin məzunlarıdırlar. Sən nə hisslər keçirirsən? Baxdı mənə donuq sifəti ilə. Razvet eməyədirsən, çeyniyə bu qayıt edilmək, dedim. Dedim, mənim üçün, yəni, bu, üzr istəyirəm, yəni, bu sözlərin nə mənası var ki? Dedim, mənim üçün çox böyük mənası var. Təsəvvür edin ki, mən orada, bu döşündə, bu Nicdə Qaragin ordenini görəndə, Milli Qəhrəmə ordenini görəndə, infrakt almadım böyük şeydir. Fəhindək kim təəccüblənirəm, mən necə oldu, ürəyəm partlamadı? Nicdə Qaragin kim olub? Nicdə Qaragin olub müharibə dövründə Ermənistan Milli Legionunun başçısı. Təsəvvür edin ki, bu Nicdə Qaraginin qolu zorluğu nəticəsində bir Azərbaycanlı belə qalmadı Zəngəzurda. Hamısını öldürdülər, qovdular, qırdılar, çatdılar. Eyni zamanda Azərbaycan Milli Legionunun da başçısı olub Düdənginski, Əbdürrəhman bəy Düdənginski. Minlərlə Azərbaycanlını bu adam qoruyub. Minlərlə Azərbaycanlını. Milli Legionun başçısı olub. Düdənginski çox cəsur bir adam olub, igid bir adam olub. Düdənginski haqqında mən eşitmişdim, deyim sizə, 10 yaşım var idi. Hardansa atam tapmışdı bunun şəkilini. Mənim stolumun üstündə kimlərin şəkli var idi. Mən birinci sinifdə, ikinci sinifdə oxuyanda mənim, deməli, İkinci, üçün sinifdə oxuyurdum. Stolun üstündə var idi Məhəmməd Əmin Rəsulzadənin şəkili, Əli bəy Hüseynzadənin şəkili, Əhməd bəy Ağaoğlunun şəkili, Düdənginskinin şəkili var idi. Mən də bilmirdim bunlar kimlər. Atam da hər gün mənə başladı. Bax, Düdənginski kim olub, Əli bəy Hüseynzadə kim olub, Əli Mərdan bəy Topçubaşov kim olub, Məhəmməd Əmin Rəsulzadə kim olub. Mən bunları eşidəndə dəhşətə gəlirdim. Düdənginski səhv verirəmsə, 70 mindir, 60 mindir Azərbaycan Milli Legionun başçısı olub. Amma bu nə qədər Azərbaycanları xilas eləyib? Mayor Düdənginski. 83-cü ildə Nicdə Qaraginin zirzibil sümüklərini gətirib məhz Zəngəzurda dəfn elədilər, basdırdılar. Və buna büst qoydular. Amma biz Düdənginskinin adını çəkə bilmirik. Bunun adını heç nə elə bilmirik biz. Bunu mən getdim Ulum şəhərində, bunun qəbrini gördüm. Balaca bir kimsəsiz qəbri var idi. Toz basmış qəbri idi. Və mənim gözlərim doldu. Nəyə görə Nicdə Qaraginə Sovetin qılıncının dalın qabağa kəsdiyi vaxtlarda büst qoysunlar 83-cü ildə təsəvvür edirsiniz və 90-cı ildə Drokanoyana heykəl qoysunlar Ermənistanda. Sovetin vaxtıdır gənə. Biz amma Əbdürrəhman bəy Düdənginski adını çəkə bilmirik. İndi heç kim bunu tanımır. Amma mən yazdım ki, o zaman mən 2000-ci ildə məktub yazdım. Bakıya dedim ki, Düdənginskinin Ulum şəhərində qəbri qalıb, kimsəsiz bir qəbirdir. Bəlkə onu gətirək. Cavab vermədilər. Hətta məsələ qaldırmışım, Cəmşid Naxçıvanskinin qəzetdə yazmışım bu arada, 525-ci qəzetdə. Cəmşid Naxçıvanskinin nəvəsi bizə qarşı döyüşür. Ruben Aristokasyan. Lazım olanda Naxçıvansk olur, lazım olanda olur Aristokasyan. Amma bunun nəvəsi bizə qarşı döyüşürsə, bu məktəb niyə bunun adına olmalıdır? Mən demişim ki, bəlkə Düdənginskinin adına verib məktəbi. Bilmərrə etirazlarını bildirdilər, vətən xaini olub. İkinci vətən xaini olub, Drokanoyan. Alman hərbi əsir düşərgələrində polisay olub.
Azərbaycanlıların, qazaqların, tatarların başında oyunlar gətirib. Ona da Yerevanın düz mərkəzində qoydular büst, heykəl. Təsəvvür edirsiniz, biz Dudenginskin adına heç nə yoxdur. Nə məktəb var, nə küçə var, heç nə eləmək ixtiyarımız yoxdur bizim. Belə olur, hər şey yaddan çıxır. Və sonra dedik ki, tariximizi unuduruq biz. Bilirsiniz nətər, nəyə görə məni özümdən çıxardan nə oldu birdən-birə? Bugünkü müasir Naxçıvanskiların, Naxçıvanskilərin nəvələri 20 ildən sonra, 30 ildən sonra burada yaşayan Azərbaycanlıların, əgər o vaxta kimi Azərbaycan qalacaqsa, başlarında od əliyəsidirlər. Çünki əgər bugün səsimizi çıxartmasaq biz, başımızda bizim, necə deyirlər, başımızı od yağdırasıdırlar. Bu günlərim, yəni hadisələr başlayanda 30-40 minə qədər erməni yaşayırdı Azərbaycanda. Bu gündə onlardan törənmişlər. Bizim başımıza od yağdırırlar. Biz heç də səsimiz xərdə bilmirik. Və heç təəccüblü olmasın isə ki, 20 ildən sonra, mən bu dünyada olmayacağım, 20 ildən sonra gənc nəsil deyəsidir ki, bəs hara baxırdı bizim rəhbərlik? Hara baxırdılar bizimkilər? Niyə torpaqları hissə-hissə kəsib verdilər ermənilərə? Belə olur, yaddan çıxır hər şey. Unuduruq biz. Biz yenə Rusun ətəyindən əl çəkmirik. O dövrün Çeçerini, bu dövrün Lavrovu. Təkidlə Azərbaycandan qopardırlar. O rus ki, hər əsrdə Azərbaycanı tikə-tikə kəsib verir erməniyə. Tikə-tikə kəsib verir erməniyə. Biz əmə tutmuşuq Rusun ətəyindən. İndi bəzən mən oxuyuram şərhlər haqqında, deyir, o zaman niyə səsinizi çıxartmırdınız? Mən üzümü tutub bu cür şərhləri yazanlara deyirəm, əgər sizin savadınız çatmırsa, əlifbanı tanımırsınızsa, dərk etmək şuurunuz yoxdursa, onu günahkarı mən deyiləm. Mən bu məsələni qaldırmışam, hər il qaldırmışam mən. 99-da da qaldırmışam, 89-da da qaldırmışam. Amma neyiniyə ki, o dövrdə kompüter yox, sosial şəbəkələr yox. Ancaq mətbuat vasitəsində mən bunu deyə bilirdim. Müxtəlif qəzetlərdə yazmışam, Azadlıqda, Azərbaycanda, Odlar Yurdu qəzeti var idi o vaxt, 525-də televiziyada çıxış eləmişəm. Bundan artığını nə bacarmışam eləmişəm, demişəm mən. Bugünə qədər də mən deyirəm, mənim bir sifətim var, bir simam var, bunu mən dəyişən deyiləm. Bu müharibə sözünü mən kəşf eləməmişəm. Müharibə nə məndən başlayıb, nə məndən bitəsidir. Dünya yaranandan, Adəmdən bugünə qədər müharibələr gedir və kimin qolu zorludursa, o da sözünü keçirdir. Müharibə lazımdır. Müharibə eləməsə torpağı ala bilməyəsiyik biz. Mən deyəcəklərim bu qədər. Gecəniz xeyirə qalsın.